Hər sahədə olduğu kimi iş və təhsil sahəsi üçün də təsirsiz ötüşməyən koronavirus pandemiyası dərslərin və işlərin də təxirə salınmasına səbəb olub. Elə buna görə də bu həftəki Tech Tips buraxılışında digər bir distant iş və təhsil tətbiqi Microsoft Teams-dən danışacaq. Azərtelin təqdimatında Tech Tips rubrikasını izləyirsiniz. Azərtel, rəqəmsal dünyanı yarat. Microsoft Teams çox funksional bir tətbiqdir. Bu tətbiqin köməyi ilə iş və təhsil müəssisələrində həyata keçirilən demək olar ki, bütün əməliyyatları onlayn formada görmək mümkündür. Tətbiqdən istifadə üçün sadəcə Microsoft hesaba ehtiyacınız var ki, bunu da açılış ekranında yarada bilərsiniz. Microsoft Teams-in əsas ekranında baş verənlər, yazışmalar, komanda, görüşlər, zənglər, fayllar və digər başlıqlar yerləşir. Bu başlıqlardan hər birinin adlarına uyğun funksiyaları var. Bu tətbiq üzərindən komanda üzvləri ilə görüntülü danışmaq, danışıqları qeyd etmək, yazışmalar aparmaq, müxtəlif növ fayllar paylaşmaq mümkündür. Böyük komandaya sahib olan şirkətlər üçünsə eyni bölmədə bir neçə komanda yaratmaq və komandalar daxilində müxtəlif chat qrupları açmaq imkanı da var. Ümumilikdə Microsoft Teams-i hər tərəfli, sadə və olduqca funksional iş və tədris tətbiqi adlandırmaq olar. Tətbiqin yükləmə linklərini YouTube videomuzun açıqlama qismindən tapa bilərsiniz. Və siz distant təhsil və iş üçün hansı şirkətlərin məhsullarından istifadə edirsiniz? Rəy bölməsində bizimlə bölüşün. Videonu bəyəndiyiniz halda isə dostlarınıza göndərib sosial media hesablarınızda bölüşməyi unutmayın. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.